Qazaqda yol qəzası baş verib, 3 avtomobildə olan 5 nəfər xəsarət alıb. Hadisə saat 22-də Bakı-Qazaq-Gürcüstan avtomagistral yolunun rayonun Çaylı kəndinin ərazisindən keçən hissəsində qeydə alınıb. Yüksək sürətlə idarə olunan Vaz 2107 markalı avtomobil ilk əvvəl mikroavtobusa, oradan da Toyota-ya dəyib. Qəza nəticəsində 3 avtomobildə olan 5 nəfər xəsarət alıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınsöndürmə Mühafizə İdarəsinin əməkdaşları cəlb olunub. Vaz markalı avtomobildə sıxılıb qalan 3 nəfər deformasiya uğrayan avtomobildən çıxarıl olaraq aziyatı üzrə təhfil verilib. Ümumilikdə 5 nəfər xəstəxanaya aparılıb. Bunlar Vüqarə Ətibaroğlu və Nayev, Afiq Qəriboğlu, Carciyev, Qorxmaz Biləncəroğlu, Murğuzov, İkram İsfindiyar oğlu Qocayev və 10 yaşlı Təranə Rızaqızı Məmmədov adır. Yaralılardan üçünün vəziyyətinin ağır olduğu bildirilir. Qəzanın baş vermə səbəbləri araşdırılır.